WhatsApp'ta da paylaşıyor canım. Ben gördüm bunu. Gördüm. Orada kimler paylaşıp olan gösterdi. Baktım ki gördüm WhatsApp'ta. Yəqin ki, birilərini göndərirlər. İnsanlar da artıq başlayıblar. Mən bugün baxdım, 400-dən çox imza toplanıbdır. İnsanlar küçədə tamaşaya baxmaq istəyirlər. Bizim tamaşaçılarımız var ki, baxmaq istəyirlər. Sadəcə maraqlı nüans ondan ibarətdir ki, mən bunu Nazirliyə əməkdaşlarına da bildirdim ki, biz niyə Gürcüstana gedə bilirik və Gürcüstanda biz 3 saat ərzində biz meriyadan icazə almışıq. İki il Azərbaycanda ala bilmədiyimiz icazəni biz 3 saat ərzində Gürcüstanda alırıq. Mən bunu bildirəndə Nazirliyə əməkdaşına deyirəm, sizin başınız uca olacaq da Gürcüstanda oynamışsınız, nə bilmə, bizim ölkənin adını batırırsınız ki, Gürcüstanda icazə verirlər, amma Azərbaycanda icazə vermirlər. Yox, əgər siz istəyirsinizsə, yaxşı olsun hər şey, onda davay siz icazə verin bizə. Bunlar gələcək məhkəmədə, deyəcək ki, şeydir, yox, səlahiyyət verir Bakı Şəhər İcra Hakimiyyəti. Amma bunlar gəlib deyəcəklər ki, Mədəniyyət Nazirliyi ki, bəs bizim səlahiyyətimizdə deyil, bu görə. Amma faktiki olaraq şeylər var, küçə musiqiçilərinə veriblər, veriblər necə, yazırlar ki, bizim etirazımız yoxdur. 2 ildən çoxdur ki, biz küçə tamaşaları oynamaq istəyirik. Biz itirilən tamaşaçı ki, Dövlət Teatrları, Mədəniyyət Nazirliyinin itirdiyi tamaşaçıları biz geri qaytara bilərik. Yalnız bu vasitə ilə. Və 2 ildir ki, biz müraciət edirik Mədəniyyət Nazirliyinə və Bakı Şəhər İcra Hakimiyyətinə. İlk müraciətimiz 2 ünvan oldu. Biri Mədəniyyət Nazirliyinə, bir məktubu da rəsmi olaraq Bakı Şəhər İcra Hakimiyyətinə göndərdik. Hər ikisindən cavab gəldi. Nazirlik yazdı ki, bu məsələyə meriya baxır. Meriya yazdı ki, bu məsələyə nazirlik baxır. Nazirliyin məktubunu meriyaya göndərdik, meriyanın məktubunu nazirliyin məktubuna tikib göndərdik. Dedik, siz deyirsiniz, meriya baxır, meriya deyir ki, siz baxırsınız. Meriya isə bildirir ki, nazirlik bu məsələdə ən azından deməlidir ki, bizim etirazımız yoxdur, bir cümlə desin və biz yer veririk. Çox təəssüf ki, nazirlik 26 sentyabr tarixində nazirliyə əməkdaşı son məktubumuza bir ay müddətdən keçməsinə baxmayaraq cavab verilmirdi və biz bununla bağlı məhkəməyə müraciət elədik. Bizim hüquqşünas Samir Ağayeva bu iddia ərizəsini hazırladı. Artıq bir saylı Bakı İnzibati İqtisadi Məhkəməsində Ado Teatrı Mədəniyyət Nazirliyinə qarşı iddia qaldırıbdı. Burada bir məsələ var. Əbülfəz Qarayev və bu Qarayev Azərbaycan teatrını məhv eləməklə məşğuldur. Tamaşa zalından çıxanda dərhal çıxdım və yaxınlaşdım. Dedim ki, cənab nazir, mən çox təəssüf edirəm ki, siz Ado Teatrına qadağa qoymuşsunuz, buna görə təəssüflənirəm. Və o mənə bildirdi ki, mən səni qəbul eləmişdim bir dəfə və demişdim ki, sən gətir, proyekt gətir. Mən dedim ki, biz proyekt gətirmək istəmirik, çünki biz müstəqil teatrıq. Bu proyekt gətirmək bir növ ona işarədir ki, o istəyir ki, öz nəzarətində saxlasın. Və o sərt ifadələrlə ki, sən mənim sözümü kəsə bilməzsən, mən dedim ki, üzr istəyirəm cənab nazir, amma mənim də sözüm var, xahiş edirəm, siz də mənim sözümü kəsməyin, mən də bildirmək istəyirəm. Bu Adonun timsalında demək istəyirəm ki, siz ümumiyyətlə, dedim cənab nazir, siz Ado teatrından dolayı ümumiyyətlə, siz Azərbaycan mədəniyyətinin azadlığını boğursunuz.
və mən ondan dedim ki, xahiş edirəm, sizdən tələb edirəm ki, gəlin Azərbaycan mədəniyyətinin qarşısındakı bariyeri götürün, çəkilin mədəniyyətin qarşısına, qoy inkişaf eləsin. Əgər siz doğrudan da bu mədəniyyətin inkişafını istəyirsinizsə, onda zəhmət olmasa istefa verin və çəkilin. Çəkilin, qoy incəsənət inkişaf eləsin.